Buraxılışda bu səhvləri etmə. Hansı səhvlər? Üstəgəl işarəsinə toxunun. Bismillah, getdik. Birinci, nə kiməsə de, nə də kimdənsə soruş. O qəribə tiplər olur. Qaqa dedə, qaqa dedə, qaqa dedə. Zəhər qaqa. Görürsən özüm burada maqı tapa bilmirəm. Dirənib ki, qaqa dedə. Məsələn, qaqaya deyəcəm, sənə deyəcəm. Hə, elə olanda vallah biraz üzdüyünüzə salın. Yəni imkan verməyin. Yəni imtahana gəlmişəm, 11 ildir zülm çəkmişəm, oxumuşam. Hazırlıqlarla neçə ildir get, gəl, isti soyuq demə. Çöldə bir qazel adam gözləyir. Bu da deyir ki, qaqa dedi. Qaqa yeridir. İmkan ver, görürsən ki, özüm burada canım ayın deyəm. Yaxşı uşaqlar, ona görə kimsə səndən soruşdu demə, mane oldu belə, yəni çalış, yəni mədəni şəkildə uzaqlaşdır onu. Daha tez çağırıb demir, səs salır, səslər çıxar. Yəni elə də eləmin, yəni mərdimazarlıq da eləmin. Belə, ikincisi, kimdənsə də soruşma. Özün də soruşma. Nə kiməsə de, nə də kimdənsə soruş. Bundan əlavə cədvəl tipli suallar var uşaqlar. Bunlardan olduqca ehtiyatlı olacaqsınız. İkinci, cədvəl tipli suallar var. Bunlardan ehtiyatlı olun. Cədvəlin yuxarısına yazıb ki, doğruları göstər, cümlə verib. Yazıb doğruları göstər. Sağda da yazıb, tutaq ki, yanlışları göstər. Sən doğrunu doğrunun altından tapırsan, yazırsan. Yanlışını biz o qədər suallar görürük ki, səhvləri seç, düzləri seç, o qədər görürük ki, ya səhv axtarıq, ya düzü. Yanlışın altından doğrunu görən kimi onu da götürür. Götürmə onu. Doğrunun altına doğrunu götürdü, bu heç. Yanlışın altına durub doğrunu götürür ki, bu da yəni doğrudur da, burada nə gəzir? Axı yanlışın altında olan yanlışı seçməlisən ki, doğru olsun. Yəni düz adam düzdən oturub durur. Səhv də gedib öz kimi səhvlərlə oturub durur da. Və nə olur? Yanlışı yanlışın altından seçirsən. Hər şey okeydirmi? Hə. Cavab gəlir, səhv çıxır. Niyə? Sən demə şərtdə yazılmış ki, cədvələ əsasən yanlışları göstər. Ay, bax burada aləm qarışır bir-birinə. Ona görə sualın şərtini diqqətlə oxumaq lazımdır. Hətta sualın çox seçimli orada. Sualın sonuna çatanda belə əvvəl qayıdıb əvvəldə baxmaq lazımdır. Görən məndən səhv istəyirdi yoxsa düz istəyirdi. Tərslikdən orada səhvə də aid variant olur, düzə də aid variant olur. Burada uşaqlar son günlərinizi bizlə bərabər keçirmək üçün paket dərslərimizdən istifadə edib 25-dən çox sınaq və 50-dən çox mətn işləmək istəyirsə 055 597 01 51-ə yazırsınız. 10 gün belə olsa bu dərslərdən faydalanın, sizin üçün xeyir var ki, burada ziyan yoxdur. Səhifəni izləməyi yaddan çıxarmayın. Hələlik sağ olun. Qaqaya da salam deyərsiniz.